hasretle yandı. Reyin neden dolandı? İlk görüşe gelmedin. Ahar sular dayandı. Kalbim hasretle yandı. Reyin neden dolandı? İlk görüşe gelmedin. Kalbimde hoş umutsun. Ateşiydin soyuttun. Özverdini unuttun. İlk görüşe gelmedin. Kalbimde hoş umuttun. Ateşiydim soyuttun. Özverdini unuttun. İlk görüşe gelmedin. Olsun, güz olsun. Bale. İlk görüşe gelmese de esas odur ki sonraki görüşlerde her zaman yanında olsun. Rüfet Axundov bugün bizim qonağımızdır. Səhnəmizin sevilən simasıdır. Ürəyinə görə, qəlbinə görə, səmimiyyətinə görə, mehribanlığına görə, yumor hissinə görə, yerində zarafat edib yerində zarafat edənləri sevdiyinə görə. Bir sözlə Rüfet Axundov bugün çox maraqlı söhbətimiz olacaq. Hoş gördük. Bir daha hoş gördük. Yeni il ərəfəsində fürsətdən istifadə edib Dünya Azərbaycanın həmrəli günü münasibətilə təbrik edirəm. Bu il hər birimiz üçün yadda qalan olub. Var olsun doğma Azərbaycanımız. Bəli, var olsun doğma Azərbaycan, var olsun bütün Azərbaycan xalqı. Hər vaxtınız xeyir, dəyərli dostlar. Hər gününüz uğurlu olsun, hər günümüz düşərli olsun, hər günümüz xoş xəbərli olsun. Rüfət bəyin sözünə qüvvət deyir, həmrəliyimiz mübarək. Həqiqətən də biz hər zaman həmrəy və həmrəy olan dostlar var ki, elə Rüfət bəyin özü. Hər zaman bizə həmrəydi və hər zaman, hər dekabr ayının 30-unda bizimlədir. Var olun və demək olar ki, bütün bayramlarda, bizim bütün özəl günlərdə, həmrəyli günlərində bizim yanımızdasınız, bizimlə birlikdəsiniz. Bunun üçün də təşəkkür edirik. Bunun özü də böyük dəyərdir, böyük qiymətdir. Başda siz olmaq şərtilə bütün heyətə təşəkkürümü bildirmək istəyirəm. Yaxşı ki, varsınız da oradan ənəni qoruyub saxlayırıq. Keçən ildə bu vaxtlar bərabər olmuşuq. Bəli, keçən ildə, ondan əvvəlki ildə, 2017-də də, 2016-da da, 2015-də də bütün bunlar hətta mənim yadıma gəlib 2014-də, bax, onların hər biri mənim yadımdadır. 2014-də biz bir ləzizdad yarışıydı. Orada bir bəli, məşhurların ləzizdad bir günlük olan, hər bir ayrı-ayrılıqda bir günlük olan çıxışları idi. Sizin orada çox gözəl
performansını çok güzel yarışınız olmuştu. 2015'te Nuş Olsun'da özünüze məxsus çıxışınızla sevindirdiniz qalbimizi. 2016'da da yine Nuş Olsun'a, 2017'de, 2018'de Yaşıl Eyneyli Adam, 2018, bəli. O laf da qalanlıydı, o da. Ve keçen ilde çok güzel buraxılışımız oldu ve bu ilde bizimle birliktesiniz. Rüfət Bey, her zaman uğurlar size, bize de. Ve bütün işlerimiz de her zaman uğurlu olsun. Ne hazırlayıram? Yemeğden danışım, ondan sonra keçid alıram. Ben çok hoşladığım o dükkanla yemeğden danışam. Çünkü çok güzel ifayla başladınız. Ben isteyeceğim ki o ifanın bestesinden, sözlerinden danışasınız. Ben fırsatdan sonra da Teymur Emrah'a salamlayıram. Ve onun da karşıdan gelen Dünya Azərbaycanın Həmrəli Gündən sonra təbrik edirəm. Ve Respublikanın Xalq Artisti Gülyana Hanım'a dərin təşəkkürümü bildirmek istedim. Sonunda bildiniz ki, Gülyana Hanım'ın sesiydi. Ve bu proje Teymur Emrah'ın projesiydi ki, mən... Teymur müəllimi də salamlayırıq buradan. Bütün sənətkarlarımıza salam duamız. Var olun hər biriniz. Gülyaz Hanım, Gülyana Hanım, hər birinizi salamlayırıq. Deməli, nə hazırlayıram bugün? Bugün iki fərqli yemeği hazırlayıram. Bilirəm, indi az-az da olsa süfrənizdə bir dəyişiklik etmək istəyirsiniz. Fərqli yeməklər hazırlamaq istəyirsiniz. Və onu da bilirəm ki, hər bir xanım saat 12-nin yarısından 12-ə qalmışa qədər gözləyir ki, dayan görün bugün Ağa Kərim nə bişirəcək, dayan görün o hansı belə qeyradi, əndirabadi yeməklərdən istifadə edəcək. Geri gəlmişkən əndirabadi, mən bir dəfə də demişdim də, o bizdə, va, İndi söz gəldi deyirəm, bax bunun adı Azərbaycan Əndirabadidir. Və Əndirabadi, məsələn o Əndirabadi sözlərini, Əndirabadi yeməklərimizdən bir ikisini də bugün sizin üçün deyirəm. Nədir bunlar? Deməli bir əriştəli, əslində verməşil deyirik də, indi deyərsiniz ki verməşil, verməşil biraz dilimizdə yaxşı çıxmır, səslənmir. Ona görə mən əriştə deyirəm, əriştə axı kəsilmiş xəmirlərin adıdır. Xəmraşı əriştədən bişən yeməkdir, əriştə də kəsilmiş xəmirlərin adıdır. Bu elə bu əriştəli çıxırtma olsun. Əriştədən istifadə edirəm, yumru düyüdən istifadə edirəm. İndi sizi çaşdırmasın deyə deyim ki verməşildən istifadə edirəm. Əriştədən istifadə edirik, deməli yumru düyüdü, yaşıl mərcidi. Badımcandır, pomidordur, yumurtadır və dana ətidir. Dana ətini bişirdim. Onu tavada tam suyu çəkilənə qədər bişirirəm. Qovuracağım birazdan. Üzərinə badımcanları əlavə edəcəm, pomidorları əlavə edəcəm. Duzu, istiotu və yumurtasını əlavə edirəm. Bu, belə deyək də, Qərbi Azərbaycan mətbəxində məhşur olan yeməklərdən biridir. Və əslində orada, indi mən verməşildən istifadə edirəm, əriştədən, qovrulmuş əriştədən istifadə edirlər. Buna bir bağlaca da ələyəz qatırlar. Ələyəzlə də onu bişirirlər. Çox qəşəng olur, çox dadlı olur onda da. İndi məndə ələyəz olmadığına görə bunu ələyəzsiz bişirirəm. Bu bir qayda ilə hazırlanacaq yeməyimizdir. Bir də qəşəng bir qəlyanaltı hazırlayacağım. Balaca bir qablarda. Belə xüsusi keramik qablarınız varsa onu da eləyin. Yoxdursa xüsusi bir dəfəli istifadə üçün alüminium qablar olur. Adi bir dəfəli istifadə üçün olur. Marketlərdə satılır. Öz də 60-70 qəpiydim. Onlardan alın, onlardan istifadə edin. Deməli, göbələyi qovuracağım. Üzərinə qırmızı biber əlavə edəcəm. Göy soğanın yalnız ağ hissələrindən istifadə edirəm. Bilirsiniz də, ağ soğanları son zamanlar bəyənmədiyimə görə onu çalışıram, yeməklərimdən çıxardım. Toyuq filesindən istifadə edirəm. Daha sonra kartofu sürtkəcdən keçirdib əlavə edəcəm. Bir də əriyən pendirdən istifadə edirəm. Əriyən pendir deyəndə, bu sizi çaşdırmasın. Əriyən pendir deyəndə, Holland pendiri kimi bildiyiniz, mozzarella kimi bildiyiniz, kaşar kimi bildiyiniz, yəni bir pendir ki, o isti deyən kimi əriyir, boşalır. Bax, o pendirləri nəzərdə tuturam. O pendirlərdən istifadə edərək qəşəng yeməyinizi, qəlyanaltınızı hazırlaya bilərsiniz. Ət qovrulmağa davam eləsin. Mən burada tərəvəzlərimi doğrayıb əlavə edirəm tavanın içərisində. Bizim isə qəşəng söhbətimiz var. Çünki qəşəng də qonağımız var. Amma bir dostlarımızdan da məlumat verim, Rüfət bəy. Ondan sonra söhbətimizi kəsmədən, söhbətimizi bölmədən sizinlə söhbət maraqlı olur. Və ondan dərhal sonra keçirəcək söhbətimizə. Və verilişimizin xüsusi sponsoru Kontakt Home-dur. Yeni ilə yenidən başla. Bayrama xüsusi olaraq 10 yanvara dək Kontakt Az-dan seçilmiş məhsulları sərfəli qiymətə hissə-hissə ödəmə şərtləri ilə əldə edə bilərsiniz. Ətraflı məlumat üçün Ulduz 6060 qısa nömrəsinə zəng edin və yaxud da Kontakt Az saytına daxil olun. Orada smartfonlar 12 ay faizsizdir, televizorlar, məşə texnikaları 18 ay faizsizdir, mebellər 24 ay faizsizdir. Odur ki, buyurun Kontakt Home-a.
Maska, məsafə, desil. Desili unutmuruq. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spiritindən və antiseptik dezinfektant maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində parfüm və qlisirin də var. Qlisirin əllərin qurumasının qarşısını alır, yumuşaq saxlayır. Parfüm isə spiritin kəskinliyini azaldır, xoş fərahlıq yaradır. Desil antibakterial əl dezinfeksiya maddəsini bütün supermarket və apteklərdən əldə edə bilərsiniz. Artex'e teşekkürler. Artex Plaster oynaqlarda osteochondroz, artrit, radikulit kimi problemlerde çok efektif təsirə malikdir. Digərlərindən tam fərqlənən Artex Plaster özündə 3 növ infraqırmızı elektromagnet və istedici fizioterapeutik müalicə növlərini cəmləyir. Bu yeniliyin üstünlüyü tək müvəqqəti ağrı kəsici yox, həmçinin müalicəvi təsirə malik olmasıdır. 12 saat fasiləsiz ağrı kəsici və iltihab əleyhinə təsir göstərir, qığırdağın dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artex Plaster bütün aptekələrdə satışda var. Saçların tökülməsi, yağlanması bugün ən aktual problemlərdən biridir. Əksər hallarda bu problemi törədən baş dərisində pi vəzlərinin iltihabıdır. Məhz bu iltihabı aradan qaldırmaq üçün bionaftdan sabun və şampunlar yaradılmışdır. Tərkibindəki naftalan yağı və müalicəvi ekstratlar ilk istifadədən yağlanmanı dayandırır. Adi şampunlardan fərqli olaraq hər yumada sadəcə 2-3 dəqiqə saçda saxlanmalıdır. Bionaftanı aptekələrdən soruşun. Üzdə olan səpki və sanaqlar estetik, psixoloji gərginlik yaradır. Sanaqları sıxmaq onların yayılmasına, çapıqların əmələ gəlməsinə səbəb olur. Bu problemin həlli üçün onu birində olan temsogel xüsusi olaraq yaradılmışdır. İnqilabi kəşf sayılan kosmperin aktiv komponentlərin daha dərinə nüfuz edərək sanaqların yaranma səbəbinə kompleks təsirini təmin edir. Tərkibindəki ilviz yağı isə dəridə olan ləkə və çapıqları aradan qaldırır. Temsogel apteklərdən soruşun. Təşəkkürlər bütün dostlarımıza. Bir daha təşəkkürlər Rüfət Axundova bugün bizimlədir. Və Rüfət bəy. Aycan. Xoş gəlmisiniz. Təşəkkür edirəm. Öz kariyeranızdan, öz işinizdən, yeniliklərinizdən, 2020-də nələr etdiniz, 2020-ni necə yekunlaşdırdıq və sizin üçün nələrlə yadda qaldı? Bax, bunlardan danışaq. 2020-ci il hələ də yadımızda qalır bu. Hər birimiz üçün uğurlu, sevimli oldu ki, biz Zəfər Bayramı keçirdik. Mən bir daha başta təbii ki, əsgərlərimiz olmaq şərti ilə, Ali Baş Komandamız başta olmaq şərti ilə və hər kəsə təşəkkürümü bildirirəm. Şəhidlərin anlarının qarşısında baş əyirəm. Bilirsiniz ki, hər bu 2020-ci il qələbə ilə yadda qaldı. 2021-ci ildə inşallah daha da xoş günlər bizləri gözləyir. İnşallah və Allah doğrudan qeyd elədiniz. Həqiqətən də bu il bizim üçün ən çox zəfər ili kimi yadda qaldı. Yəni, bəlkə də bir 30 il sonra, 40 il sonra pandemiya yaddan çıxar, pandemiya ili kimi yaddan çıxar. Amma zəfər ili kimi bu bizim yaddaşımızdan heç zaman çıxmayacaq və bu bizim üçün bir qələbə ildir. Və bunu da siz xüsusilə vurguladınız. Birinci elə bundan başladınız. Bəlkə də siz özünüz də hərbiçi ailəsində doğulmuşsunuz deyə, bəlkə də gözünüzü açandan, çünki sizin atanız da səhv etmirəmsə, hərbiçidir. İlk Qarabağ müharibəsinin iştirakçısıdır. Birinci Qarabağ müharibəsi. Bəli, bəli. Birinci Qarabağ müharibəsinin iştirakçısıdır. Polkovnik leytenant Rafiq Axundov və bir daha hərbiçilərimi salamlayıram və mən hər zaman söyləyirəm ki, yəni ata yolunu, hərbiçi yolunu gözləmək nədir? Biz onu görmüşük və o hissləri yaşamışıq. Allah qorusun, bütün hərbizdə olan hərbiçilərimiz, əskərlərimiz inşallah sağ-salamatlıqla evlərinə, ailələrinə dönsünlər inşallah. Amin. Artıq dönməyə başlayıblar və bir çoxlarının evə qayıtmasını, o görüntüləri görürük. Rüfət bəy, bəlkə də bu vətənpərvərlik hissini sizdə ata daha çox yaradıb. Düzdür, hərbiçilər çox zaman çox şey danışmazlar evdə. Amma atanız o 1-ci Qarabağ müharibəsindən, ümumiyyətlə, hərbi döyüşlər aparıldığı dövrdən nələr danışıb evdə, nədən söhbət edirsiniz üçün? Sözünüzdə çox şeylər danışıb, amma efir qarşısında onlara danışmaq istəməzdim. Bilirsiniz ki, müharibədə heç də bir yaxşı bir şüsusiyyəti yoxdur müharibənin. Yaxşılığı odur ki, ancaq qələbə olsun, amma müharibədə olan prosesləri hər birimiz danışanda kövrəlirik. Bəli. Çox pis oluruq. Onlar da mən efir qabağını danışmaq, söyləmək istəmirəm. Zamanda bərabər söyləyərəm inşallah sizlə. İnşallah. Təşəkkürlər. Çox sağ olun. Hər zaman bax belə səmimiyyətiniz üçün minnətdarıq. 21 üçün, 2021 üçün yeniliklər, yeni repertuarda olacaq dəyişikliklər. Bunlardan nələr gözləyir sizi sevənlər, dinləyənlər üçün? 2021-ci ildə də inşallah yeni proyektlər var. İnşallah kliplər çəkilir. Bu pandemi ilə əlaqədar bir balaca özümüzü çalışırdı ki, çox da həyətdə bazıda görsəlməyə, yəni
Qanun hər kəsin qanundur. Ona görə də hamı necə biz deyilə. Amma çalışırıq, yəni efirlərdən qalmayaq, çalışırıq yeni mahnılar üzərində işləyək. Və son zamanlar bilirsiniz ki, artıq bir neçə ay yaxındır ki, ancaq vətənpərvər musiqilərə müğənnilər üst tutublar. Hər birimizin borcudur təbii ki, biz də özümüzü vətənpərvər ruhda mahnılar ifa edək ki, hər kəs üçün də, əskərlər üçün də xoş olsun. Bu proyektlər üzrində işləyirik. Yəni ki, birini də oxuyaram siz üçün xoşunuza gəlsə. Birazdan sizin ifanız da mahnılardan yenə də eşidəcək. Bu pandemiya dövründə müharibə başlamamışdan əvvələ qədər hansısa belə deyil, bir onlayn konsert kimi planlaşdırmışdınızmı? Dəfələrlə onlayn konsert vermişik. Dəfələrlə evdə konsertlər vermişəm mən dəfələrlə. Və çox da yaxşı alınıb. Bilirsiniz ki, canlı qoşulurduq. İndi maşallah canlı yayın efirdə olsa, hər kəsin öz telefonunda canlı yayın var, aça bilir. Və çox da maraqlı alınmışdır. Həqiqətən də həm gözəl alınır, təbii alınır. Bir də o ruslarda bir misal var, deyib, первый ряд, первое место. Birinci sıradasan, birinci yerdəsən və birinci sən o müğənnini canlı-canlı görürsən. Ona görə də bunun da bir üstünlüyü var. Bəli, bəli. Hər baxımda uğurlu olsun hər bir işiniz. Rüfət bəy, ümumiyyətlə, bu musiqi aləminə məlum məsələdir. Bütün musiqiçilərin çörəkləri toylardan, şənliklərdən, el məclisdən əsasən oradan gəlir. Bəli. Əsasən. Amma pandemiya dövrü bir balaca, bir balaca yox. Kifayət qədər bunları məhdudlaşdırdı. Və bu dövrdə, belə deyək, dolanışığınızı hansısa başqa bir biznesdən, hansısa bir başqa bir sahədən əldə edə bilirdinizmi? Yəni, başqa bir iş, başqa bir biznes qurmuşdunuzmu özünüzə? Ağa sözün düzü, pandemiya dövründə bəli, musiqiçilər, incəsənət xadimləri düzdür. Biraz əziyyət çəkirlər. Əziyyət çəkənlər çox demək olar. Amma həm pandemiya dövründə tək bu sahə deyil. Yəni, çox sahələrə var ki, ziyan deydi. Yəni, hamı necə biz deyilə, deyir, eldən gələn dərtbəla toy bayram olsun. Yəni, hamı necə biz deyilə, yavaş-yavaş dolanırıq da. Ötəsindən gəlirsiniz. Təki, heç bir zaman da bu çətinliyi çəkməyəsiniz. Zənglərimiz çoxdur. 404-3110 əlaqə nömrəmizdir. Ürəyinizdən keçənləri Rüfət bəy ilə bölüşmək istəyirsinizsə, ürək sözlərinizi Rüfət bəyə çatdırmaq istəyirsinizsə, o zaman zəng edin. Fikirlərinizi bizimlə bölüşün. Bu həmrəylik günü gələndə, bu 31 dekabr, ümumiyyətlə dekabr ayı gələndə, onsuz da hər zaman bizim ürəyimizdədir, hər zaman bizim qəlbimizdədir, söz yox. Amma müəyyən səhnələr var ki, o səhnələr göz önünə gəlir. O səhnələri biz xatırlayırıq və təbii ki, həmin səhnələrdə də səhnələrin çoxsunda Yaşar Nurinin simasını görürük. Bizim dəyərli aktyorumuz, sevilən simalarımızın olan Yaşar Nurinin və sizin dayınız. Allah rəhmət eləsin bütün ölənlərə. Və həqiqətən də istər bax yarımştat olsun, istər yaşlı eynəkli adam olsun, hansı ki biz onun 2018 versiyasını və Yaşar Nurinin yerində, təbii ki onun yerini heç kəs tanımaz, amma sizi çəkmişdik. Və həqiqətən də gözəl dalınmışdı, maraqlı dalınmışdı. Çünki sizin bir aktyor kimi də fərasətiniz, bacarığınız bambaşqadır. Təşəkkür edəm. Aktyor kimi daha hansı filmlərdə çəkilmişsiniz? Bax, o barədə sual verəcəm. Hələ isə həqiqətən də bax, o kadrlar, o görüntülər insanın gözünün qabağındadır, yaddaşındadır, səni axtarıram olsun. Yəni, hər biri. Sizin bax, bu dönəmdə, bu vaxtda, bu zamanlarda, məhz dekabr ayında sevə-sevə baxdığınız hansı səhnə var? Hələ sözün düzü, mən həmişə evləri köndərən yara baxıram. Evləri köndərən. O da çox maraqlı. Bir də ki, yaşıl eynəkli adama baxıram, hər dəfə. Sənarə demək olar, sonra qatardayım tamaşasına baxıram, tez-tez baxıram, bu yaxında yenə ona. Və özəlliklə baxanda da hər dəfə bir şey maraqlı kəşf edirəm, nəsə tapıram. Həqiqətən, doğrudan da. Ruhunu şad olsun, ruhu şad olsun. Bu pandemiyada da incəsənət xadimləri doğrudan da çox əziyyət çəkilər də, artistlər də əziyyət çəkilər. Yəni, bilirsiniz ki, tamaşalar da filan hər yer bağlıdır. Tanrı özü yar olsun. Mən hər dün deyirəm ki, bir dənə Azərbaycanda qutarsın pandemiyi, öbürsə ölkələr özləri bilərlər. Biz tezliklə qutaraq ki, işimiz gücümüz yarımsın qalıb. Hər bir şey davam edəcək, tək ki, salamatlıq olsun. Əsas məsələ odur ki, ən əsas məsələ salamatlıq olsun. Müharibə dövründə nə işlərlə məşğul idiniz?
Sözünüzün hər kəs kimi bütün Azərbaycan vətəndaşlarının borcu idi ki, kimin imkanı nəyə çatırsa, yəni əskərlərimizə kömək etsin. Mən də dəfələrlə iştirak etmişəm döyüş bölgələrində. Lap orada getməsəm də, amma gelmişəm, yardım aparmışam, əlim gücüm nəyə çatıb. Belə də, mən də bir vətənpərvər övlad kimi, vətənpərvər oğlu kimi. Mənəvi dəstəyimizi belə əsirgəməmişik. Və hər birimizdən bu dəstək gəlib. Hər kəsən öz sahəsinə uyğun şəkildə. Çünki hər kəs məhz müharibə dönəmində həmrəyliyini daha da artıqlaması ilə göstərirdi. Və həmrəyliyini göstərməklə yanaşı da hər kəsən öz səngərində bir əskər idi və hər kəsən öz səngərinin bir əskəri kimi döyüşürdü, o döyüşlərdə iştirak edirdi bir sözlə. Və həmin dönəmlərdə insana həqiqətən təsir edən anlar da çox idi. Məsələn, düzdür, döyüşü itkisiz vermək, itkisiz başa vurmaq da mümkün deyil. Amma biz bu döyüşü minimum itki ilə qələbə çaldıq, zəfər çaldıq. Allah bütün şəhidlərimizə rəhmət etsin. Onların, analarının əllərindən öpürük. Şəhid ailələrin qarşısında baş əyirik. Və var olsun elə vətən igidlərimiz ki, qazilərimiz ki, döyüşçülərimiz ki, onların sayəsində, onlarının zəhməti, onların əməyini, onların qollarının qüvvəti nəticəsində biz öz dədə-baba torpaqlarımıza qovuşduq. Qovuşmuşuq. Çünki qol, qüvvət təkcə top tüfəklə deyil, eyni zamanda da o Şuşanın azad olunması biz hər birimiz bilirik ki, o əlbəyaxa döyüşlə əldə olunmuş bir torpaqlarımız idi, qələbəmiz idi. Ən çox harda olmaq istəyirsiniz? Qarabağa. Sözünüzü Şuşada. Şuşada. Bəli. Bütün musiqiçilər Şuşanı deyirlər. İnşallah səfərlərimizdə planda var. Bu yaxınlarda inşallah icazə olsa, təbii ki, gedəcəyik. Şurada konsert verməyə inşallah. İnşallah, inşallah. Uğurlu olsun Rüfər. Və bizim üçün bir gözəl mahnı da ifadə edəcəksiniz. Böyük arzu istəyirə, böyük məmuniyyətə. Və hansı mahnı olacaq? Onu bilmirəm. Onu da bilməz. Onu da bilmərəm. Gəlsin. Sözləri, bəstəkarı. Hüseynə Qadıyevin repertuarındandır. Unut, unut,
düşman, seni unutabilmem. Ben baharım, ter günüm sen, ayım günüm her ilim sen. Bir denizem, sahilim sen, seni unutabilmem. Nece sensiz seni unutabilmirem. Gözüm nece, nece sensiz seni unutabilmirem. Gözüm nece, nece sensiz seni unutabilmirem. Gözüm nece, nece sensiz seni unutabilmirem, seni unutabilmirem, seni başından duman çekilsen, aydınlık bürüyen ana vatanı. Bulutlar gözünün yaşını silsen, gül çiçek bezeyer çölü çemeni. Sen aydın sehanım, sen gamin kederim. Bunlar bütün yeryüzü hamının kalbinde müqəddəs ateş, zaman getirecek nurlu gündüzü. Sen aydın seherim, sen gəmin kədərim. Rüfət Axundov, Rüfət Axundov bugün bizim qonağımızdır. Rüfət bəy, çox sağ olun. Siz sağ olun. Eldar Mansurova bu arada salamlayıram, təşəkkürümü bildirmək istəyirəm. Yaxşı ki, belə gözəl bəstələr vaxtında, yəni 1990-cı ildə bunu ilk öncə bu bəstəni Arzu Rzaev səsləndirir və Arzu müəllimdən də mən icazə almışam. Eldar Mansurova təşəkkürümü bildirirəm.
Arzu müəllimi də salamlayırıq buradan. Və bütün dostlar, bütün bizi izləyənləri bir daha salamlayırıq. Anamın yeməyindən yoxdur izləyirsiniz. Və bugün də sizin üçün fərqli yeməklər hazırlayıram. Həm badımcan çığırtması ilə olan belə bir qəşən bir plov, bu da plovdur. Plov təkcə düyü ilə olmur. Plovu hətta yumru düyü ilə qarışıq, digər paxlallarla, əriştə ilə də hazırlama olur. Necə ki, mən bugün əriştəli badımcan çığırtması etmişəm. Və əriştəli badımcan çığırtmasında nələrdən istifadə etdik? Əriştə, yəni verməşil, verməşildən istifadə etdim. Verməşil, yaşıl mərci, yumru düyü bunları qarışdırıb, üzərinə qovurduqdan sonra üzərinə qaynanmış su əlavə etdim. Və öz dəmində yavaş-yavaş pişməsində davam edir. Bir balaca da kərə yağından gəzdirmişəm üstünə. Badımcanı 4 gün şəkildə doğradıq. Onu qızartdım yağda ətlə birlikdə, qovrulmuş ətlə birlikdə. Və üzərinə də pomidor əlavə etdim. Duzu, istiotu, bir də qəşən çalınmış yumurtanı əlavə etdim. Badımcan çığırtmamız da hazırdır. İndi plovumuz tam dəm alandan sonra onun yanında qəşən badımcan çığırtmasını da servis edəcəm. Qaldı ki, buradakı qovurmaya, burada da pişmiş toyuğun sinə ətidir. Onu xırda-xırda doğramışam. Göbələkdir, göbələyi qəşən yağda qovurdum. Üzərinə sürtkəcdən keçirilmiş kartof əlavə elədim. Daha sonra xırda doğranmış qırmızı biber əlavə elədim. Göy soğanın ağ hissələri ilə bunu qovurdum qəşən. Qovurmaya davam edirəm. Bir balaca da qovrulsun. Yağ əlavə etmişəm duzu istiotu öz qaydasında. Qovrulmaya davam etsin. Bax, belə qablara onu əlavə edib, üzərinə pendir sürtkəcdən keçirdib. Bir başa göndərəcəm sobaya və sobada da qəşən özü necə lazımdır pişməsində, öz dadında, ləzzətində. Bir növ jülyenə oxşasa da, bir növ zapikankaya oxşasa da, amma bu tamamilə fərqli bir ləzzətdir, tamamilə bambaşqa bir daddır. Odur ki, öz süfrənizdə fərqli bir ləzzət istəyirsinizsə, bax, bunu da hazırlaya bilərsiniz. Bu qovrulmasına davam etsin. Mən də dostlarımızdan məlumatı nəzərinizə çatdırım. Ondan sonra qonağımızla söhbətimiz davam edəcək. Və verilişimizin xüsusi sponsoru Contact Home yeni ilə yenidən başla. Bayrama xüsusi olaraq 10 yanvara da Contact Az'dan seçilmiş məhsulları sərfəli hissə istə şərtlərlə əldə edə bilərsiniz. Smartfonlar 12 ay faizsiz, televizorlar, məişət texnikası 18 ay faizsiz, mebellər isə 24 ay faizsizdir. Ətraflı məlumat və sifariş üçün Ulduz 6060 qısa nömrəsindən zəng edə və yaxud da Contact Az saytına daxil ola bilərsiniz. Pandemiya dövründə unutmayacağımız 3 əsas məsələ var. Maska, məsafə və desil. Desil brendinin antibakterial əl dezinfeksiya maddəsi əldəki virusları məhv edir. Tərkibi yüksək keyfiyyətli 72% etil spiritindən və antiseptik dezinfektant maddələrdən ibarətdir. Bundan əlavə maddənin tərkibində parfüm və qlisinin də var. Qlisinin əllərin qurmasının qarşısını alır, yumuşaq saxlayır, parfüm isə spiritin kəskinliyini azaldır. Artex-ə təşəkkürlər. Artex kapsulları möhtəşəm bir vasitədir. Ümumitetimizi möhkəmləndirən qara zirə, utindi, kurkumin təbiətin bizə bəxş etdiyi 3 güclü maddələrdir. Bu maddələr Artex kapsullarında birləşdirilərək təsirləri daha da gücləndirildi. Artex kapsulları digərlərindən fərqli olaraq üçlü təsir göstərir. Qara zirə yağı immuniteti gücləndirir, utindi virus və mikroblarla mübarizə aparır, kurkumin isə iltihab əleyhinə təsir edir. İmmuniteti gücləndirməklə xəstəliklərə qarşı müqavimətimizi artırmaqda yardımcı olan Artex kapsul təbii çarədir və bütün apteklərdə də satışda var. Saçların tökülməsi və yağlanması bugün ən aktual problemlərdən biridir. Əksər hallarda bu problemi törədən baş dərisində piy vəzlərinin iltihabıdır. Məhz bu iltihabı aradan qaldırmaq üçün bionaftan sabun və şampunları yaradılmışdır. Tərkibindəki naftalan yağı və müalicəvi ekstratlar ilk istifadədən yağlanmanı dayandırır. Baş dərisində iltihabı səpkiləri götürür, saçları köklərinə, uclarına dək möhkəmləndirir, tökülməsinin qarşısını alır. Adi şampunlardan fərqli olaraq hər yumada sadəcə 2-3 dəqiqə saçda saxlanmalıdır. Üzdə olan səpki və sanaqlar estetik və psixoloji gərginlik yaradır. Sanaqları sıxmaq onların yayılmasına və çapıqların əmələ gəlməsinə səbəb olur. Bu problemin həlli üçün onu birində olan Temzo gel xüsusi olaraq yaradılmışdır. İnqilabi kəşf sayılan kosmopirin aktiv komponentlərin daha dərinə nüfuz edərək sanaqların yaranma səbəbinə kompleks təsirini təmin edir. Tərkibindəki ilbiz yağı isə dəridə olan ləkə və çapıqları aradan qaldırır. Temzo gel bütün apteklərdə satışda var, apteklərdən soruşa bilərsiniz. Təşəkkürlər dostlarımıza və Beyləqandan bir zəngimiz var. Allo. Sabahınız xeyir olsun. Fedosu bəyə sabahınız xeyir, hər vaxtınız xeyir. Beyləqan Dünyamallar kəndindən zəng eləmişəm. Əcəb eləmişsiniz. Sizin verilişi daimi izləyicilərindənik.
Rüfet Bey orada gördük, bizim için hoş oldu. Rüfet Bey, alo. Buyurun buyurun, eşitirisi. Rüfet Bey, sizlerle hoş güreş sözlerimizi demek istedik. Yani bir aktörlü müğannı olduğu için. Rüfet Bey, sizi eşitir, buyurun. Çok sağ olun, hürmet olasın. Sipatiyamız var müəllimə. Maşallah. Bir yüzde devam eylesin. İnşallah bizim deyelim ki, yetkin evlatlarımız var. Evlatlarımızın sonunda müraciət eyleyelim. İnşallah. Rüfet Bey, gələr. Böyük məmuniyyətlə. Böyük məmuniyyətlə. Təşəkkürlər. Beyləqana salamlarımızı çatdırırıq. Sağ olun. Doğum Azərbaycanımızın bütün bölgələri bizim üçün əzizdir. Beyləqan xüsus olaraq deyiləndə hər birimiz üzündə təbəssüm yaranır. Beyləqanda toyda olmuşsunuzmu? Olmuşam. Olmuşuz. Yəqin ki elə oradan da yadda qalıb. Olabilir. Çünki bizə zəng edən izləyicilərdən biri yaşlı xanımdır. Və zəng edib deyir ki, ən çox Rüfətin toyları üçün darıxmışam. Çünki onun o toydakı mehribanlığı, o qəşən bir mahnılarla könlümüzü, hətta biz anaları ki yaddan çıxardmır, hərdən bir bizim üçün özəlliklə o ifaları eləyir. Bax, o deyib görüntülər üçün darıxmışam. Dedim, bəlkə elə toyda, Beyləqanda da toyda olmuşsunuz. Yəqin ki, bütün anaların əllərindən öpürəm, bayramlarını təbrik edirəm. Anlarsız bir günümüz olmasın. Yaxşı ki, anlar var. Cənnət də anların ayaqlarının altında. Allah bütün böyükləri qorusun, bütün böyüklərimizi qorusun və həqiqətən Allah heç bir evi böyüksüz etməsin. Çünki evin ruzusu, bərəkəti məhz böyüklərdədir. Evin süfrənin gözəlliyi ailədədirsə, onun bərəkəti böyüklərdədir. Onun ruzusu böyüklərdədir. Gözəl ifalarımız var, davam edir. Yenə də təzə mahnımız olacaq. Amma bir zəngimiz də var. O zəngimizi də Allah... Alo deyək. Alo deyək. Alo. Alo. İradə xanım, salam eləyəkim. Salam, salam. Hər vaxtınız xeyir, xoş eşitdik sizi. Çox sağ olun, çox sağ olun. Buyurun, eşitirik sizi. Birinci, ağamı da təbrik edirəm. Qarşıda gələn Dünya Azərbaycanlı Həmrəli günü münasibəti ilə. Həm də Rüfət bəyi də təbrik edirəm. İkincisi, onun elə bir ifasında bir məğrurluq duyuram mən onun ifasında. Və bir də soruşmaq istəyirəm, təzə mahnısı var vətənpərvərlik mövzusunda. Əgər varsa, mümkünsə... Danışsın bizim üçün. Aha, təşəkkürlər İradə xanım. Çox sağ olun, zənginiz üçün də. Çox sağ olun, yaxşı mövzuya toxundunuz. Hələ sözünüz anlardan söz düşmüşkən, anam bir gözəl şeir yazıb. Gözəl bir şeirdir. Özü xüsus olaraq Cənab Prezidentimiz haqqındadır və Qarabağ haqqındadır. Və o mahnı üzərində işləyirəm. İnşallah tezliklə, yəqin ki, növbəti verilişimizdə inşallah o mahnını ifa edəcəm. Rüfət bəy, ananızın adı necə? Rəngiz xanım. Rəngiz xanım, müəllimədir. Müəllimədir, bəli. Rəngiz xanım salamlayırıq. Rəngiz xanım, əllərinizdən öpürük. Var olasız. Və var olun, sizin timsalınızda bütün analarda salamlayırıq. Və həqiqətən də anaların hər bir sözü də, hər bir kəlməsi də, hər bir hərəkəti də bizim üçün dərs və örnəkdir. Və biz onların... Daha çox da anaların davamçıları kimi gedirik. Var olsun bütün analar və inşallah ki onu da eşitərik. İnşallah. Rüfət bəy, yeniliklər barəsində danışırıq və verişimizdə xüsusilə vurgulamaq istədiyiniz və xüsusilə göstərmək istədiyiniz hansısa və yaxud da bildirmək istədiyiniz hansısa bir yeniliyiniz varmı ki, onu ekskluziv olaraq, özəl olaraq bizdə deyirsiniz? Mən sözünüzü xoşlayıram ki, hansı bir işi başa çatdırım, tamamlayayım, ondan sonra danışım. Heç vaxt istəmirəm, yəni çayı hoppanmamış, deyim ki, çayı hoppandım. İnşallah zamanında nə olsa, heç nə gizlədmirik ki, inşallah göz qabağında olacaq və bilirsən ki, ağa, sənə xətiri çox istəyirəm. Nəsə yenilik olsa, ilk öncə mənim üçün böyük bir arzu istəyirdi ki, sənin verilişində mən Xəzər televiziyasında onu təqdim edir. Hər zaman biz üçün dəyərlisiniz və həqiqətən də hər zaman o yenilikləri biz öz efirimiz vasitəsilə təqdim etmişik. Bu bizim üçün də həqiqətən də çox xoşdur. Rüfət bəy, bayaq birinci hissədə Yaşar Nuriyevdən söhbət düşdü və səhv etməmsə sizin Yaşar Nuriyevə həsr etdiyiniz bir mahnı da vardı. Kimlər gəldi, kimlər getdi? Onun üçün oxuduğunuz. Bəli. Ona olaraq, çünki Yaşar Nuriyev... O mahnını, rəhmətliyi özü mahnını çox xoşdurdu, hər zaman zümzümə edirdi. Ona görə də dünyası dəyişəndən sonra belə qərarə gəldim ki, yəni xatirə şəkillərlə bərabər bu mahnını onun üçün ifa etdik. Ümumiyyətlə, hər mahnını oxuyanda onu hansısa bir xatirə üçün mü oxuyursunuz? Yəni, hər bir mahnının sizin üçün özəl bir xatirəsi varmı? Yoxsa sadəcə könlünüzdən keçir və yaxud da ona bir təlabat var?
ilk öncə sevə-sevə oxuyuruq. Ardı gələndə isə tələbata uyğun oxuyuruq ki, yəni ki, dinləyici kütləsi yəni öz bu mahnı öz yerini tutsun. Amma bütün mahnıları mən sevə-sevə oxuyuram. Yəni nə olur olsun, yəni sevməsə mahnını mümkün deyil ifa eləyəsən. Toy mahnılarının özəlliyi bambaşqadır. Amma bəlkə də bu mənə görə belədir və yaxud da bəlkə də mənim kimi bir neçə dinləyiciniz var ki, həqiqətən onlar üçün də bu fərqlidir. Amma sanki lirikanı siz daha möhtəşəm təqdim edirsiniz. Ola bilər. Tamaşaçının gözü tərəzidir. O da ola bilər. Olsun, elə olsun. Bizim üçün elə ilin son günlərində bayaq ki o dediyi Yaşar Nuri üçün həsr etdiyiniz, onun üçün oxuduğunuz həmin o kimlər gəl. Bəlkə deyirəm canlı-canlı bir bağlaca onu. Böyük məmnuniyyətlə siz deyirsiniz, problem yoxdur. Görüntüləri bizdə var. Gəlin biz görüntülərə baxaq. Elə orada sizin təqdimatınızda ifanız da var. O görüntülərə baxaq, ondan sonra keçid alaraq. Var. Kimlər getdi bu dünyada? Bu dünyada kimlər gəldi, kimlər getdi bu dünyada? Bu dünyada Arif olan nakam getməz bu dünyadan, bu dünyadan Arif olan nakam getməz bu dünyadan, bu dünyadan. Bu dünyadan
rəhmət etsin. Təşəkkür edirəm. Kimlər gəldi, kimlər getdi, kimlər gələcək, gələcək, amma gedənlər də bəlkə də gəlməyəcək. Çünki Yaşar Nuriyev həqiqətən də səhnəmizin, Yaşar Nuriyev bu sənətin həqiqətən də əvəz olunmaz aktyorlarındandır, əvəz olunmaz insanlarındandır. O sevgimiz, məhəbbətimiz, mən Yaşar Nuriyev haqqında çox eşitmişəm ailədə, çünki bizim ailə ilə, atam giri ilə onlar qonşu olublar köhnə Sovetski məhəlləsində, Tolstoy küçəsi, Həmşəli falan. Köhnələr, yəni o məhlə cəmatı bunları çox gözəl bilirlər. Amma olmayacaq, gəlməyəcək. Bəlkə də bugün bizi Yaşar Nuri'nin ruhu izləyir. Ruhunuz qarşısında baş əyirik Yaşar müəllim. Sizdən olmayacaq heç vaxtı. Və unudulmayacaq sizə heç zaman. Nə gözəl ifa etdiniz Rüfət bəy. Təşəkkür edirəm. İlk öncə hər kəsə təşəkkürümü bildirmək istəyirəm. Qəmər xanıma dərin təşəkkürümü bildirmək istəyirəm. Bu, bilirsiniz ki, ssenaridir. Yəni, bugünkü sözümüzdə yox idi. Mahnılarla sesli verilmişdi. Mənim üçün çox xoş oldu sözünüzü. Ruhu şad olsun. Allah bütün ölənlərin dünyası dəyişmişlərə hamısı rəhmət eləsin. Var olun, Rüfət, çox sağ olun gəldiyiniz üçün də. Siz təşəkkür edirəm. Hər zaman bizimlə olun, hər zaman həmrəy olaq. Var olun və səhnəmizdən heç zaman əskik olmayasınız. Çünki özünüzə məxsus sizin də özəl bir yeriniz vardır. Gözəl bir ifa gəlsin, elə sizin ifa ilə də elişi bitirək. Baharım benim, ilk baharım benim.
Möhbətim